Ümumdünya Gülüş günüdür. Bu haqda çox danışdıq. Amma insan nə vaxt gülür, nə vaxt gülümsəyir, nə vaxt zarafat edir? O vaxt ki, o insan özünü yaxşı hiss edir və insan sağlamdır. Sağlamlığın keşiyində durmaq isə ən ümdə məsələlərdən biridir. Bu özümüzdən asılıdır. Bizim özümüzdən biz elə etməliyik ki, sağlam olmalıyıq. Amma çox əfsuslar olsun ki, bəzən həyat şəraiti elə gətirir ki, özümüz də bilmədən həyatımıza daxil olan ziyanlı vərdişlərdən biri olan siqaret yavaş-yavaş bu həyatımızın sonuna doğru bizi addımlamağa vadar edir. Biz xəstələnirik. Nədən? Siqaretdən. Və siqaret ziyanlı vərdiş kimi daha çox uşaqların və yeniyetmələrin həyatında hansı mənfi təsirlər göstərir? Bu ətrafda biz müzakirəmizi davam etdirəcəyik. Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin əməkdaşı Nərmin xanım Azadova studiyamızın qonağıdır. Xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gəlmişsiniz. Bəzən bilərəkdən istifadə edirik, amma nəticəsində görəndə çox ağır fəsadlarla üzləşirik. Bəli. Buyurun, eşidək sizi. Tütün ümumiyyətlə dünya əhalisinin qarşısı alına bilən ən böyük ölüm səbəblərindən biridir. Siqaret təkcə fərdi vərdiş deyil, eyni zamanda bütövlükdə cəmiyyətin sağlamlığı üçün ciddi problemdir. Ümumiyyətlə, Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə hər il dünyada 8 milyon insan tütünün səbəb olduğu xəstəlikdən dünyasını dəyişir ki, bunun 1 milyonu pasiv tütün çəkənlərdir. Bəs kimdir bu pasiv tütün çəkənlər? Pasiv tütün çəkənlər siqaretdən istifadə etməyib, onun zərərli təsirinə məruz qalan insanlardır. Belə ki, siqaretdən istifadə zamanı onun tərkibində olan toksik maddələrin 25%-i siqaret çəkənin ağciyərinə daxil olur. Digər 75%-i oksigeni, atmosferi zəhərləyir və bu zəhərli hava ilə nəfəs alan hər kəs siqaretin zərərli təsirinə məruz qalmış olur ki, bu da pasiv tütün çəkmə, bəzən də ikincili tütün çəkmə hesab olunur. Bununla yanaşı üçüncülü tütün çəkmə də vardır ki, qapalı bir məkanda uzun müddət siqaretdən istifadə olunubsa, siqaretdən ayrılan toksik maddələr divana, divara, pərdəyə hopur. Otağa daxil olan insanlar yenidən siqaretin zərərli təsirinə məruz qalmış olur və bu təsir o qədər güclü olur ki, biz qapını, pəncərəni açıq qoysaq belə bu təsirdən qaçılmazdır. Yəni, bütün bunlar bir daha siqaretin hansı dərəcədə zərərli gücə malik olduğunun göstəricisidir. Bununla yanaşı siqaretin tərkibində 7000-ə yaxın kimyəvi maddə vardır ki, bunlardan 70-i kanserogen maddələrdir. Bu da insanlarda dövrün bəlası olan xərçəng xəstəliyinin yaranmasının əsas səbəbidir. Və bu gün təsadüfi deyil ki, ağciyər xərçəngi ilə bağlı ölümlərin 95%-i məhz siqaretin payına düşür. Nərmin xanım, çox maraqlıdır ki, bəzən siqareti biz ziyanlı vərdiş kimi insanlarda fiziki bir xəstəlik, fiziki bir ziyanlı vərdiş hesab edirik. Amma sən demə, bu psixika ilə bağlı olan bir məsələdir. Yəni, psixoloji xəstəlik də əslində ziyanlı vərdiş. Bəli. Yəni, insan daha çox beyindən bu məsələdə bağlı olur. Siqaretə, narkotika, alkoqola, digər ziyanlı vərdişlərə. Yəni, daha çox yaxşı olardı ki, insanlar və yeniyetmələrlə, gənclərlə məşğul olanda psixoloji cəhətdən də bu məsələlərə diqqət yetirilsin. Tamamilə doğrudur. Belə ki, ümumiyyətlə, bütün zərərli vərdişlər insan psixologiyasından asılıdır. Yəni, insan zərərli vərdişə niyə meyl edir? 3 əsas faktor götürülür. Ailə faktoru, ətraf mühit faktoru və iradə zəifliyi faktoru. Biz hesab edirik ki, insanların, xüsusilə gənclərin zərərli vərdişə meyl etməyində əsas səbəb məhz iradə zəifliyidir. Bu da təbii ki, insanın psixologiyasından asılıdır. İnsan nə qədər iradəsi zəifdirsə, bir o qədər zərərli vərdişdən asılı olacaqdır. Zərərli vərdiş də elə bir bəladır ki, bəzən bir dəfə istifadə belə asılıq yarada bilir. Xüsusilə siqaretin tərkibində olan nikotin ciddi şəkildə asılıq yaratdığı üçün bir dəfə istifadə artıq siqaretdən asılı hala sala bilər. Ona görə də biz bunu siz dediyiniz kimi fiziki olaraq insanlara ciddi təsir göstərir, amma asılıq birbaşa psixoloji asılıq yaradır. Məsələn, bütün bunlar nəzərə alınaraq Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən qaynar xətt yaradılmışdı tütünlə mübarizə məqsədi ilə. Və burada məqsəd insanlara psixoloji dəstək göstərməkdir və bu bir daha göstərir ki, insanlara yardım psixoloji dəstəkdən asılıdır və təbii ki, bu qaynar xəttin müsbət geri dönüşlərini əldə edərək biz bir daha belə qənaətə gəldik ki, bəli, insanlara düzgün maarifləndirmək və eləcə də onlara psixoloji dəstək, asılılığın nə olduğunu, zərərli vərdişdən niyə uzaq durmaq olduğunu göstərmək böyük rol oynayır. Çox maraqlıdır mənə o proses. Necə baş verir? Məsələn, insan o qaynar xəttə müraciət edir və qarşı tərəfdən operatorla söhbət edir. Bəli. Necə gedir o söhbət? İlk öncə təbii ki, ilk öncə nömrəni qeyd etmək istərdim. 050 870 45 nömrəsi həftənin 5 günü aktiv şəkildə fəaliyyət göstərir. WhatsApp-ı da aktivdir. Nömrəyə müraciət edənlərlə təbii ki, əməkdaşlarımız əlaqə saxlayır və onları psixoloqlarımıza yönləndirir. Yaşından, cinsindən asılı olmayaraq hər kəs müraciət edə bilər və bir şey də qeyd edim ki, bu qaynar xəttə nəinki siqaretdən istifadə edən insanlar, onların yaxınları da müraciət edib tövsiyə və psixoloji dəstək ala bilərlər. Və onlar
Onlar birbaşa bizim psixoloqlarımızla əlaqə saxlayırlar və bundan sonra artıq nəzarətə alınırlar. Geri dönüşlər bizim psixoloqlarımız, əməkdaşlarımız tərəfindən həyata keçirilir. Belə deyim, onlar birbaşa nəzarət altında olurlar. Və təbii ki, onlarla danışıqlar aparılır, lazımi tövsiyələr həyata keçirilir. Siqaretin zərərləri bir daha onlara ətraflı şəkildə izah edilir. Nərmən xanım, bir dönəm var idi ki, tütün məhsullarından istifadədə elektron siqaretlərə bir növ meyillik çoxalmışdı və zərəri daha az idi deyəni bir növ təsəlli, təskinlik tapırdı gənclər daha çox və bugündən artıq qanun da qüvvəyə minib ki, istifadə cərimədir, satışı da qadağandır. Bu barədə istəyirəm elektron siqaretlər haqqında da danışaq. Bəli, marketinq siyasətinə xidmət edən elektron siqaretlər ictimaiyyətə təqdim olunmamışdan qabaq belə bir dırnaqarası reklam yayıldı ki, insanlar arasındakı elektron siqaretlər siqaret deyil, onlardan qorunmaq üçün bir vasitədir. Lakin bugünkü elmi araşdırmalar bir daha sübut etdir ki, elektron siqaretlər adi siqaret qədər zərərlidir. Onun tərkibində də kifayət qədər zərərli maddələr vardır. Hətta elektron siqaretdən uzun müddətli istifadə EVALI, popkorn adlı xəstəliklərin yaranmasının əsas səbəbidir. Və bugünkü qanunda dəyişikliyə əsasən sizin də dediyiniz kimi elektron siqaretlərlə bağlı cərimələr tətbiq olundu, ixalı, istehsalı, satışı qadağan olundu və ictimai yerlərdə, əhalinin çoxluq təşkil etdiyi yerlərdə elektron siqaretdən istifadəyə görə 30 manat cərimə tətbiq olunacaq. Bütün bunlar təbii ki, cəmiyyətin, xüsusilə də gənclərin zərərli vərdişdən uzaq durmağı üçündür. Yəni, bu gün cərimələrin tətbiqi bəzən insanlar arasında narazılığa səbəb olur, lakin bütün məsələlərdə olduğu kimi cərimələrin tətbiqi hesab edirik ki, bundan sonra gənclərin siqaretdən istifadəsinin faizini ciddi şəkildə aşağı salacaq. Biz rəqəmsal dünyada yaşayırıq və istər-istəməz bizim gənc yeniyetmə övladlarımız internetdə, sosial şəbəkələrdə daha çox vaxt keçirirlər. Məsələn, sizin Sağlam Uşaq internet portalınız mövcuddur ki, orada maarifləndirici materiallar yerləşdirilir. Məsələn, diqqəti buna yönəldək. Valideynlər ora daxil olur və öz uşağını, məsələn, orada necə maarifləndirə bilir? Mən ilk öncə bir şey qeyd edim ki, Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə zərərli vərdişlərlə mübarizədə maarifləndirmə böyük rol oynayır və bütün bunları nəzərə alaraq mən Səhiyyə Nazirliyi, İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən artıq uzun illərdir siqaret və digər zərərli vərdişlərlə mübarizə aparılır və ciddi tədbirlər həyata keçirilir. Məhz Sağlam Uşaq internet portalı və eləcə də mobil əlavəsi bu məqsədlə yaradılmışdır. Çünki biz artıq uzun illərdir deyirik ki, təkcə gənclərin maarifləndirilməsi ilə biz çox şey əldə edə bilmərik. Çünki bugün siqaretin, xüsusilə də elektron siqaretlərin nə olduğunu bilməyən, siqaretin zərərləri barədə kifayət qədər məlumatlı olmayan valideynlər var, müəllimələr var, işçilər var. Bura sulu qəlyanı da aid eləyə bilərik? Yox, burada nikotin tərkibli qəlyanlar əsasən tərkibində nikotin olaraq yandırılaraq istifadə olunan elektron siqaretləri nəzərdə tuturuq. Siz qəlyanı soruşdunuz, üzr istəyirəm. Əslində qəlyanlar barədə deyilməyib, elektron siqaretlər barədə verilib. Ümid edirik ki, amma qəlyanların da zərərlərini nəzərə alınır. Yəni onlar da kifayət qədər zərərlidir. Bəli, bəli. Yəni ümid edirik ki, yaxın gələcəkdə məsələ bu qanun, bu qadağalar, cərimələr qəlyanlara da şamil olunacaq. Çünki qəlyanlar da kifayət qədər insan orqanizminə zərərlidir. Xüsusilə qəlyanlar digər yoluxucu xəstəliklərin də yayılmasının əsas səbəbidir. Bəzən deyilir ki, başlıq dəyişir, suyu dəyişir, amma biz qəbul etməliyik ki, onun borusu dəyişmir və kifayət qədər mikroblar boruya yığılır və qəlyandan istifadə edən insan digər xəstəliklərə yoluxa bilərlər. Bizim siqaretlə bağlı, ziyanlı vərdişlərlə bağlı bir çox layihələrin, xüsusilə də maarifləndirici layihələrin keçirilməsinin şahidi oluruq. Məsələn, uşaqlarla bağlı olan bir çox layihələr var ki, sağlamlığının özü, memarı özünsən. Nədən ibarətdir bu məqsəd, məram? Bilirsiniz, biz gənclərimizə çatdırmaq istəyirik ki, ümumiyyətlə insanlar, xüsusilə gənclər özlərini qorumağı bacarmalıdır. Bütün bu zərərli vərdişlərdən özlərini müdafiə etməyi bacarmalıdır. Bəzən gənclər biz məktəblərdə, universitetlərdə, xüsusilə azyaşlı övladlarımızla görüşlər keçirdəndə onlar bizə sual verir ki, biz siqaretin zərərləri barədə bildik, amma bizim valideynlərimiz siqaretdən istifadə edir. Və bütün bunları nəzərə alaraq biz artıq dövlət idarələrində, özəl təşkilatlarda, dövlət təşkilatlarında
Ştatlarında vətəndaşlarla görüş keçiririk. Çalışırıq ki, gənclərlə bərabər onların valideynlərini də maarifləndirək. Hətta biz artıq məktəblərdə gənclərlə bərabər müəllimlərlə də xüsusi görüşlər keçiririk ki, onları düzgün şəkildə maarifləndirək ki, onlar da nə üçün siqareti az yaşların yanında istifadə etməməlidirlər. Çünki bəzən valideyn olur ki, öz övladına deyir ki, siqaretdən istifadə etmə, amma özü öz övladının yanında siqaretdən istifadə edir. Və yaxud məhəllə dükanları var ki, bilirsiniz ki, ümumiyyətlə qanunla 18 yaşından kiçik gənclərə siqaretin satışı qadağandır. Təbii ki, bu elektron siqaretlərə də artıq bu gündən şamil olunur. Məhəllə dükanları vardır ki, valideynləri tanıyır və valideyn öz övladını siqaret almaq üçün həmən dükana göndərir. Və bu gün valideyni üçün siqaret alan gənc sabah valideyninin adından istifadə edib özü üçün də siqareti əldə edə bilər. Ona görə bütün bunların qarşısı alınmaq üçün tərbiyə evdən başlamalıdır. Yəni ilk öncə valideynlər tərbiyə etməlidir. Alternativlər də çoxaldılmalıdır. Məsələn, sağlam həyat tərzini təbliğ, təşviq edən, mütaliə saatlarının artırılması, gəzinti saatlarının təşkil olunması, idman yarışları, yəni bütün bunlar demək olar ki, asudə vaxtı o qədər o qədər sıx məşğul edir ki, istər-istəməz uşaqların siqaret haqqında düşünmək, siqaret çəkmək kimi həvəsini oyatmayacaq. Yəni biz nə qədər daha çox məşğul etsək, mənə elə gəlir ki, siqaretdən də uzaq duran gənclərimizin sayı çox olacaq. Mən buna bir valideyn olaraq da yanaşmaq istərdim. Mən də öz övladlarımı sizin dediyiniz kimi mümkün qədər səmərəli vaxtlarını keçirmək üçün çalışırdım ki, idmanla, musiqi ilə, bütün aktiv səmərəli işlərlə məşğul olmağa yönləndirirdim ki, zərərli vərdişlərə vaxt ayırmağa, onlara meyl etməyə ümumiyyətlə vaxtları qalmasın. Çünki dediyim kimi, bəzən gənclərimiz bekar qalanda istər ətraf mühit, istər onların belə deyək, dırnaqarası dostları onları zərərli vərdişə, zərərli mühitə alışdıra bilərlər. Ona görə biz övladlarımızı qorumağı bacarmalıyıq. Ümumiyyətlə, zərərli vərdişlərlə mübarizəni hər hansı bir dövlət orqanının üzərinə yıxa bilmərik. Biz bunu xalq olaraq etməliyik. Sosial hərəkata çevrilməlidir. Bəli, bu mənim övladımdır, o sənin övladındır, bu cür olmamalıdır. Biz çalışmalıyıq bunu xalq olaraq bacaraq və övladlarımızı düzgün yönləndirək. Yəni, biz vətəndaş olaraq görürük ki, az yaşlı siqaretdən istifadə edirsə, dərhal öz fikrimizi, öz məsləhətlərimizi ona bildirməliyik. Nərmin xanım, bəzən olur ki, tütün məhsullarından istifadə edənlər ən çox onun qoxusuna görə biraz utanırlar, ətrafdan gileylənəndə biraz çəkinirlər ki, kənar yerdə istifadə eləsinlər. Amma müxtəlif dadlandırıcı və ətirləndirici tütün məhsulları var. Onlara daha çox istiqamətlənir, belə deyək, həmin şəxs. Amma onların da zərərləri düşünürəm kifayət qədərdir. Bəli, biz artıq uzun illərdir bunu bildiririk ki, son zamanlarda elektron siqaretlərdən istifadənin geniş yayılması məsələ bu səbəbdir. Çünki onların qoxusunun olmaması, tərkibində dadlandırıcının olması gənclərin bunu asanlıqla istifadə etməyinə səbəb olur. Belə ki, əvvəllər gənclər siqaretdən istifadə edirsə, evdə valideyn onu dərhal aşkar edə bilirdi. Amma elektron siqaretdən istifadə edən gənci valideyn aşkar etməyə bilir. Hətta bəzi valideynlər vardır ki, elektron siqareti bir aksesuar vasitəsi olaraq hesab edir, bunun zərərli vərdiş olduğunu bilmir. Lakin elə bu gün cərimələrin tətbiq olmağı və qanunvericiliyə dəyişikliyin edilməsi məsələ bu məqsədlədir. Çünki bütün qanunlar, bütün dəyişikliklər hamısı elmi araşdırmalara əsaslanır və elmi araşdırmalar sübut etmişdir ki, elektron siqaretlər də zərərlidir və buna görə də bu addım, bu cərimələr tətbiq olunmuşdur. Nərmin xanım, nəzərə alsaq ki, Dünya Səhiyyə Təşkilatının açıqlamasında da bildirilir ki, son illərdə ağciyər xərçənginin daha geniş formada yayılması, bu məhz birbaşa şəkk şübhəsiz, tərəddüdsüz siqaretlə bağlı olan məsələdir. Yəni, siqaret çəkən insanların əksəriyyətinin ağciyərlə bağlı problemləri çoxdur. Bəli, tamamilə doğrudur. Mən verilişin əvvəldə də qeyd etdiyim kimi 70-ə yaxın kanserogen maddə vardır ki, bu da insanlarda xərçəng xəstəliyini yaradır və bunun da başında ağciyər xərçəngi durur. Ümumiyyətlə, siqaretin insan orqanizminə zərərini hər hansı orqanla məhdudlaşdırmaq olmaz. Siqaret ağız boşluğundan başlayaraq demək olar ki, insanların bütün orqanlarına ciddi şəkildə zərər verir. İstər onların görünüşünə, bəzən rənglərinin saralması, saçlarının tökülməsi, dişlərinin saralması, eləcə də daxili orqanlarının ciddi şəkildə zərər görməsinə səbəb olur. Yəni, ağız boşluğundan tutmuş dişlər, udlaq, qırtlaq, daxili xəstəliklərə qədər... Hətta belə təsir göstərir. Bəzən o qədər aslı insanlar olur ki, siqaretin vaxtından bir dəqiqə keçəndə artıq onda əsəb, gərginlik yaranır. Yeri gəlmişkən dişlərin vaxtından əvvəl tökülməsinə də sən demə, siqaret səbəb olur. Çünki diş ətinin xəstələnməsi məhz siqaretlə bağlı olan bir məsələdir. Maarifləndirici kampaniyaların çarxlar, sosial çarxlar vasitəsilə həyata keçirilməsi bu da alternativdir və düşünürük ki,
postların yerləşdirilməsi, sosial şəbəkələrdə bir aksiya kimi bunların təşkil olunması, hətta flash mobların mən düşünürəm ki, gənclər tərəfindən təşkil olunması, istər hökumət, istər qeyri-hökumət təşkilatları tərəfindən bu özü də bir Səhiyyə Nazirliyinin məhz bu istiqamətinə bir yardım ola bilər. Bəli, burada hər kəs yəni iştirakçı olmalıdır. Bəli. Və xatırladaq ki, bizim bugünkü söhbətimiz məhz aprelin 1-də elektron siqaretlərin qadağan olunmuş ərazilərdə çəkilməsini qadağan olunması ilə bağlıdır. Gün o gün olsun ki, ümumiyyətlə siqaret çəkilməsi qadağan olunsun. Ölkəyə daxil olması, bilmirəm, Kənanın biraz mimikası dəyişdi bu məsələ ilə bağlı. Necədir münasibəti? Əla. Bir dəfəlik qadağan olunsun siqaret. Yəni sən hə deyirsən bu məsələyə. Hə deyirəm. Və dostlar, yəqin ki, ictimai qınaq deyilən bir fenomen də var da. Bəli. Düzdür, bunu etməyi bacarmaq lazımdır. Bəzən elə olur ki, biz dayanacaqda, ictimai yaşayış obyektlərinin qarşısında dayananda kiminsə sadəcə küçədəyim deyə siqaret çəkirəm də, yəni heç kimə mane olmadan, heç kimə bir xələl gətirmədən. Amma ona yaxınlaşıb bir qınaq şəklində, yumşaq qınaq şəklində bildirmək ki, yəni sən ətrafa pasiv siqaret çəkənlərin sayını artırırsan demək, mən düşünürəm ki, bu heç bir mənfi təsir göstərməz. Bu çox böyük addımdır əslində. Mənim də az öncə qeyd etdiyim kimi, bəli, biz bunu etməliyik. Yəni, biz kənardan dururuq, kimsə siqaret çəkirsə, mən durum ona baxım, bu düzgün deyil. Bu artıq ona şərait yaratmaqdır. Eləcə də bilirsiniz, etik olaraq biz evimizə gələn insanlar siqaret çəkirlər, biz çəkməsək də. Bizim getdiyimiz məkanlar, mühitlər ola bilər ki, orada siqaretdən istifadə olur. Biz əvvəllər buna etiraz etməyə ehtiyat edirdik ki, bu etik deyil. Lakin artıq demək olar ki, bu maarifləndirici söhbətlər nəticəsində mən artıq ətrafımda da görürəm ki, siqaret çəkilən mühitdə bir nəfər digər nəfərə öz etirazını bildirir və yaxud şəxsən mən özüm artıq evimə gələn insanların yumşaq şəkildə xahiş edirəm ki, siqaretdən istifadə etməyin, çünki mənim övladlarım üçün, öz sağlamlığım üçün ciddi şəkildə zərərdir. Bu da yaxşı effekt verə bilər əslində. Nərmin xanım, təşəkkür edirik və mütəmadi bu söhbət ətrafında fikir mübadiləsi aparmaq düşünürəm ki, insanlarda bir bu istiqamətdə düşünməyə vadar edir. Biz sadəcə gündəlik rutində bəzən siqareti önəmsəmirik. Üzərindən keçə bilirik, amma həyatımızda nə dərəcədə onun mənfi təsirləri var. Bu barədə az da olsa bir neçə dəqiqə söhbət etmək, mən düşünürəm ki, yaxşı bir effekt verə bilər. Mən də sizə və sizin rəhbərliyə təşəkkür edirəm. Bizim az öncə də qeyd etdiyimiz kimi bunu biz xalq olaraq həyata keçirməliyik. Təbii ki, bu işdə kütləvi informasiya vasitələrinin bizə dəstəyi bu işdə rolu çox böyükdür. Məsələ insanların düzgün maarifləndirilməsində, mütəxəssislərin düzgün şəkildə onları yönləndirməsində kütləvi informasiya vasitələrinin rolu böyükdür. Məsələ buna görə də hər dəfə bu cür maarifləndirici söhbətlərə yer verdiyiniz üçün sizə də öz minnətdarlığımı bildirirəm. Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin əməkdaşı Nərmin Azadova proqramımızın qonağı idi və ziyanlı vərdiş olan siqaretdən söhbət açdıq. Təşəkkür edirik.